O yeğle işte sen o hep götürür ki çımbar çımbar. Kameralar haradadır mı? Bu da lelerin şey üstünde. Ben göstereceğim sizin için. Panorama. 2020-ci ilin yekunlarına həsr olunmuş Nazirlər Kabinetinin iclasında möhtərəm cənab prezident tərəfindən aidiyyatı dövlət qurumlarına tapşırıqlarını vermişdir. Belə ki, cənab prezidentin müvafiq sərəncamı ilə qurumlar arası əlaqələndirmə qərargahı yaradılmışdır və qərargahın nəzdində də və idarələr arası mərkəz fəaliyyət göstərir. Burada əsas məqsəd dövlət orqanları arasında tam əlaqələndirməni təmin etmək və planlı, ardıcıl şəkildə bir konsepsiyanı ortaya qoymaq və bu konsepsiya əsasında və müasir şəhər salmanın, kənd salmanın və urban həyatın qurulmasının prinsipləri və parametrləri nəzərə almaqla yeni bir işğaldan azad olmuş ərazilərimizdə yeni bir mənzərənin yaradılması, rekonstruksiya siyasətinin həyata keçirilməsi nəzərdə tutulmuşdur. Yəni əlimizdə Cocuq Mərcanlı nümunəsi var. Təbii ki, Cocuq Mərcanlı bir kəndin timsalında olan bir nümunə idi və bu Azərbaycanın deməli müasir tarixində, yəni 2016-cı ilin aprel döyüşlərindən sonra postkonflikt reabilitasiya və rekonstruksiyanın bir nümunəsi idi. Amma əminliklə deyə bilərik ki, cənab prezidentin rəhbərliyi altında və onun bilavasitə iradəsi ilə işğaldan azad olunmuş ərazilərimizdə daha da gözəl kəndlər, o cümlədən ağıllı kənd konsepsiyası, ağıllı şəhər konsepsiyası, ən müasir şəhər kənd idarə etmə modelləri tətbiq olunmaqla yeni bir quruculuq siyasəti həyata keçiriləcəkdir və dünya üçün də bir postkonflikt reabilitasiyanın nümunəsi olacaqdır və bu Ermənistanın illər ərzində həyata keçirdiyi bu vandalizm, bu vəhşili, bu destruktiv siyasət bir konstruktiv bir siyasətə, yeni bir quruculuğa çevriləcəkdir. Burada gerçekten de bu işgalden kurtarılan topraklarda çok büyük bir yıkım var. Yıkımdan da öte yok etme amaçlı bir faaliyet olmuş burada. Dolayısıyla buranın yeniden imarı için çok büyük çabalar harcanması gerekiyor. Ve biz Türkiye olarak da bu çabalara katkı vermeye hazırız. Az önce siz de bahsettiniz. Çocuk Mercanlı köyü kurtarıldıktan sonra oranın bir çekim merkezi haline dönüşmesi için Büyükelçiliğimizin öncülüğünde buradaki iş adamlarımızla birlikte bir proje gerçekleştirdik. Oradaki vatandaşların istihdam alanı, yaşamlarını kolaylaştıracak faaliyetlerde bulunduk. Şimdi de bunu daha büyük çaplı olarak Türkiye Cumhuriyeti olarak Azerbaycan'a, kardeşlerimize der türlü desteği vermeye hazırız. Ve şimdiden başladık da buna. Yolda gelirken de gördük. Türk mayın temizleme ekipleri Azerbaycan'dalar. Burada mayın temizleme faaliyetlerine katılıyorlar. Azerbaycan'ın mayın temizleme kapasitesini genişletmek için eğitim faaliyetleri gerçekleştiriyorlar. Mayın temizlemeden ve bu bölgelerle ilgili planlamanın tamamlanmasından sonra ihtiyaçlar belirlendikten sonra biz de Azerbaycan'ın ihtiyaç duyacağı her şeyi aynı şekilde Azerbaycan'a temin etmeye, ona destek olmaya devam edeceğiz. Daha fazla video izlemek için kanalımıza abone olabilir, ilk izleyen olmak isterseniz bildirimleri açabilirsiniz.